tərəflərin bir müəmmalı bir yanaşması vardı. Adam anasını axtarır, amma efirdən kimsə çıxır deyir ki, odur və deyir sənin xanımın orada olmasın. Xanım da kişi də deyir ki, xanım yox burada olmalıdır. Yəni məqsədə uyğun bir davranışlar deyil. Çünki nə dəxli var ya xanımı burada oldu və yaxud da ki o niyə onu tələb edir? 65 tutaq ki sənsən 65 il əvvəl sən atdığın kişidən bu övladından necə tələb eləyə bilərsən ki sən həyat yoldaşın orada olmasın? Sənin heç haqqın var mı bir bu adamdan tələb etməyə? Barəsində informasiya maliyyətlər var. Görürsüz, kişi də deyir mən nəyəsə demək istəyirəm. Burada nəsə bunların arasında bir kontakt var. Hansı bir bəlkə də deyirsən nəsə var, hə? Xanım dedi ki, anası deyir ki, Salyanda xəstəxanaya getmişdi. Salyanda ixtisaslaşmış o ruhi xəstəxanalar var. Bəlkə o profillidir. Bəli, bəli, elədir də, psixoloji problemi var. Bir dəqiqə elmir. Yəni, bu xəstəlikdən doğan bir məsələdir. Mən də o versiyaya inanıram. Amma maraqlıdır ki, bu harasa gedibsə, yəni, bu elə bir önəmli adam deyil, tanımış adam deyil, elə bir varlı adam deyil ki, bunu girov götürsünlər. Yəni, deyə bilərlər ki, bu istimaləşib. Deyə bilərlər ki, bizdədir. Yəni, bu da maraqlıdır ki, bu xəstəlik fonunda evi tərk edib qaçıbsa, haqqısa olmalı məlumdur. Yox, ola bilər ki, o... Motivi önəmli deyil, xoşqudan qalım, qaçıb. Amma bir şey də var ki, məsələn, atası əgər buna qarol çəkirsə qapıda. Deməli, bunun əvvəl bəlkə də düz demirlər, qaçıb da, qaçma ehtimalı olub da, niyə qarol çəksinlər? Bu da maraqlıdır. Niyə? Böyük puldur. Bax, o 85 dənə mal evanı satmaq xeylə pul edir. Onu satıblar, evdə narazılıq yaranıb, pulu istəyibdir, ona görə də çıxıb gedib də. Mən motivi bunda görürəm. Bilsin nətər, bu kişi neçə vaxtı deyək qaçmır, deyək buna qarol çəkirdi. Evdə narazılıq olub, qorxulaq qaça bilər. Bu motivdə, bu ərəfədə də nə olubdur? Tarif əlim hüquqşünasdır, bu detalları gələk nəzərdən qaçırmıyor. Bu ərəfədə də mal evan satılıbdır, evə pul gəlibdir. Mən narazılığı bunda görürəm. Və digərlər, nəysə. Bir də görürsün ki, yəni reklam edirlər. Bir ölüm, iki ölüm, üç ölüm, yenə də efirdə görürsən onu. Yəni bu cür həkimləri doğrudan da cəmiyyətə təqdim eləməyin özü də. Yox, indi gəlin belə eləyək, Məhəmməd Əli. Mən indi ona, o başqa bir mövzudur, onu müzakirə edə bilərik. Amma həyatda heç kimsə suğurtalanmayıb daha. Hətta kimsəsiz olsa belə, heç birə... Azərbaycandan sahib çıxmasa belə dövlət onu dəfn edir. Gördür, hansısa təriqətlər də...